İranda gizlənən və terrorçu Hüseyniyun qruplaşmasının rəhbərləri Tohid İbrahimbəyli və Orxan Məmmədov saxlanılıblar. Bu barədə məlumatı İran hökumətinə bağlı Azəriha portalı yayıb. Onların 5 gün əvvəl İranın Qum şəhərində saxlanıldığı bildirilir. Bununla yanaşı, Tohid İbrahimbəyli və Orxan Məmmədovun saxlanılma səbəbi açıqlanmayıb. Xatırladaq ki, Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən bir müddət əvvəl yayılan rəsmi məlumatda qeyd olunurdu ki, aparılan araşdırmalar zamanı İran xüsusi xidmət orqanının tapşırığı əsasında fəaliyyət göstərən, barələrində olan cinayət işləri üzrə məsuliyyətdən yayınaraq İranda gizlənən Tohid İbrahimbəyli, Orxan Məmmədov, Elşad Hacıyev və digərləri tərəfindən təsir dairəsində saxlanılan Azərbaycan vətəndaşlarının üzv kimi cəlb edildiyi müzakirələr, elanlar və digər adlar altında WhatsApp tətbiqində yaradılmış qapalı qruplar ifşa edilib. Məlum olub ki, bu qruplar vasitəsilə müasir beynəlxalq hüquqla tanınan insan hüquqlarına, Azərbaycan konstitusiyasına zid, Azərbaycanda dini dövlətin yaradılmasına hesablanan radikal, dini ekstremist ideyaların yayılması həyata keçirilib. Tohid İbrahimbəyli və Orxan Məmmədov Azərbaycanın hüquq mühafizə orqanları tərəfindən rəsmi olaraq beynəlxalq axtarışa veriliblər.